Qərər kəndində. Burada gəlib otur. Burada qərərin bulağı var idi. Qərər. Palıd ağaçlarıdır buralar dəsən, hə? Gələnin maşın. Yox, maşın. Qoz ağacı üstündə də var. Buradan gelip su doldurmak olar ya göre. Olar he. Beh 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 maşallah. Ot, gül, çiçek, cennet telemiz. Allah'a hamd olsun. Bu günleri bize yaşatan Rabbimize ne kadar şükür etse yazdır. Hamd olsun alemlerinde hep olan Allah'a. Çeyirtçeler var yaxşı. Hoppanımlar ayağımın altında o yana bu yana. Orada kiminsə evinin divarları qalıb. Burada belə qayalıqdır. Altından bulaq axır. Həm oğlu Davuddur. Həsən. Bu da mənəm. Rejissor, operator. Həm oğlu Ruhiyyətdi. Həm oğlu gəldi. 13 yaşında çıxmışam mən axırınca buralardan. 11 yaşda Davuddaydı. Təbii çox dəyişilib, çox. Haradasa tanıdığımız yerlər də var. Ümumən götürəndə dəyişilib. Çol-çol basıb, ağaçlar böyüyüb. Evləri söküblər hamısın. Heç bir yer tanış gəlmir insana. Təbiət belə dəyişilib. Çox gözəldir, çox. Armud ağacıdır, bu üstündə var. İnşallah. Var üstündə? Yetişəndə. Yəni, Cəbrail cəmaatı bu kəndlərdə yaşayan bu tərəf. İnsanlar bilir, bu armuddan dünyada desem biraz böyük çıxar. Azərbaycanda yani bu armudun, Cəbrail'de olan bu daş armud deyilir. Bunun yani əvəzi yoxdur. Bunun tayı bərabəri yoxdur bu armudda. O qabaqda görsənən Araçül kəndidir. Bizimkilər Hərəkül deyirdilər, Cəbraillər. Hadrutun Araçül kəndidir. O kənddə bir 2 ilə yaxın yaşamışam mən. Bizim evimiz var idi orada. Çox gözəl, super, hava tərtəmiz, təbiət yamyaşıl, dağların başı buluddur, nə bilim. Belə qeyri-adi bir Rus demişkən Afşeniyadı. Allah subhanət hala hamımıza, bütün Cəbraillara, öz el obalarına, torpaqlarına, vətənlərinə qayıtmağı nəsib eləsin. Gözəllikləri doya-doya yaşasınlar 30 illik həsrəti.
gidersinler.